Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi agentliyi işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən humanitar mina təmizləmə əməliyyatları ilə bağlı həftəlik məlumat yayıb. Bildirilib ki, azad olunan ərazilərdə oktyabrın 9-dan 15-nə dək olan müddətdə 85 tank əleyhinə mina, 496 piyada əleyhinə mina, 1732 partlamamış hərbi sursat aşkarlanıb və zərərsizləşdirilib. Həmçinin 631 hektar ərazi minadan təmizlənib.